Roman Şuşinski, Seyis Şuşinski kimi sənətkarların yanında xanəndə kimi yetişmək və tanınmaq çətin iş idi. Xalq artisti görkəmli xanəndə Əbülfət Əliyev bunu bacarmışdı. Beynəlxalq Muğam Mərkəzində məşhur xanəndə Qaval ustası Əbülfət Əliyevin xatirəsinə həsr edilmiş mərasimdə bu məqam xüsusi vurğulanıb. Muğam Mərkəzinin unudulmayanlar layihəsi çərçivəsində reallaşan tədbirdə görkəmli xanəndənin ömür yolundan və Azərbaycan muğam sənətinin təbliğindəki xidmətlərindən bəhs olunub. Biz onların səsi ilə böyümüşük. Xan Şunski, Əbülfət Əliyev, Mütəllimov, Yağub Məmmədov. Yəni o dövrdə xanəndə az idi. O dövrün xanəndələrindən seçilən xanəndə idi. İstəyir ifası ilə, istəyir xal mahnılarının, təsniflərinin, bəstəkar. O vaxt xanəndələr çox vaxt ki, bəstəkar mahnısı Əbülfət oxuyardı bəstəkar mahnısı. 1926-cı ildə Şuşa şəhərində dünyaya göz açan Əbülfət Əliyevin uşaqlıq illəri Çıdır düzü, Bazarbaşı məkanlarında təşkil olunan məclislərin əhatəsində keçib. O, Seyid Şuşinski, Xan Şuşinski və Musa Şuşinski kimi sənətkarları məhz ilk dəfə bu məclislərdə görüb. Onların bənzərsiz ifalarına qulaq asıb. Sonradan Bakıya gələrək Azərbaycan Dövlət Filarmoniyasının solisti olub və o dövrün tanımış müğənniləri ilə birlikdə konsertlər verib. Görkəmli xanəndənin repertuarında 400-dən artıq xalq və bəstəkar mahnısı yer alıb. Sən olmasan ömrüm gedər fənaya mənim, əlacım eylə amandır var isə dərmanım. Səsi qəribə bir səs idi, Allah Taala ona xırdalıqlı səs vermişdi. Çox qəribə bir xırdalıqları var idi və onu muğamda da, təsniflərdə də, mahnılarda da işlədirdi və Əbülfət Əliyevin çox gözəl qaval çalmağı da olub. Mən, məsələn, uşaq idim, onun qaval çalmağına vurulmuşdum. Tədbirdə çıxış edənlər xatırladılar ki, Əbülfət Əliyev həm də tarixə Məcnun obrazını özünə məxsus şəkildə ifası ilə düşüb. Uzun müddət opera və balet teatrında çalışan sənətkar Kərəm Şah İsmail rollarında ustalıqla ifa edib. Gecədə Əbülfət Əliyevə həsr edilmiş video çarx nümayiş etdirilib. Məqsəd bizim klassik xanəndələrimizin, klassik sənətkarlarımızın təcrübəsini həm gənc nəslə ötürmək, həm dönə-dönə təkrarlamaq, xatırlatmaq ki, yəni məqsəd də bundan ibarətdir ki, insanlar, xalqımızın gələn nəsilləri öz klassik mədəniyyətini unutmasın, yaddan çıxarmasın və 21-ci əsrə artıq öz mədəniyyət xəzinəsi ilə qədəm qoysun. Əbülfət Əliyev 1971-ci ildə Moskvada keçirilən Ümumdünya Musiqi Kongresində yüksək ifaçılıq bacarığına görə UNESCO-nun döş nişanına və diplomuna layiq görülüb. İfası Ümumi İttifaq Radiosu ilə yayımlanıb. Gecədə gənc xanəndələrin ifasında xalq mahnıları və muğamlar səslənib. Fərəz Sabirqızı, Mixail Altuğov, Rauf Hüseynov, CBC.